Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Azərbaycan Dəmir Yolları Qisinin Yif Dasımalar Departamentinin qatarların idarə edilməsi xidmətinin rəisi Əli Əlizadə vəfat edib. Mətbuat, Azbizim, mediaya istinadən xəbər verir ki, 45 yaşlı Əli Əlizadə ürək tutmasından dünyasını dəyişib. Mənbə bildirir ki, mərhum bugün Gəncədə dəfn olunacaq.